Azərbaycan və Türkiyənin yaşıl kart sığorta sistemlərinin inteqrasiya edilməsi ilə bağlı işlərə başlanılıb. Bunu İcbari Sığorta Bürosunun icraçı direktoru Rəşad Əhmədov bildirib. Onun sözlərinə görə, iki ölkə arasında həyata keçirilən inteqrasiya Beynəlxalq Bürolar Şurasının fəaliyyətində ilk təcrübədir. Qonşu ölkələrdən İran, Türkiyə və Rusiyanın yaşıl kartının üzvüdür, Gürcüstan üzvü deyil. Çox maraqlı olan tərəf odur ki, bu üç ölkədən gələn məlumatlar elektron informasiya sistemlərinə ötürülsün. Biz startı artıq Türkiyə ilə başlamış oluruq. Dediyim ki, bu dünyada ilk dəfədir ki, birbaşa ölkələrin yaşıl kart büroları arasında inteqrasiya olur. Biz Türkiyə ilə bu prosesi başladıb, daha sonra digər qonşu ölkələrlə də inteqrasiyaların həyata keçirilməsinə nail olmağa çalışacağıq.